Azərbaycan prezidenti İlham Əliyev ilə Rusiya prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Söhbət zamanı 2020-ci il 10 noyabr və 2021-ci il 11 yanvar tarixli üçtərəfli bəyanatların hərfi və ruhuna tam uyğun olaraq təhlükəsizliyin və sabitliyin təmin edilməsi üzrə, praktiki vəzifələrin həlli vurğulanmaqla, regionda münaqişədən sonraki vəziyyətlə bağlı Məsələlər müzakirə edilib. Eyni zamanda Azərbaycan-Ermənistan sərhədində bu yaxınlarda baş vermiş hadisələrə diqqət yetirilib. Azərbaycan və Rusiya prezidentlərinin ümumi fikrinə görə, nizamlama yalnız siyasi diplomatik metodlarla aparılmalıdır. Rusiya prezidenti Vladimir Putin qeyd edib ki, Rusiya tərəfi vasitəçilik səylərini və Azərbaycan ilə Ermənistan arasında dövlət sərhəddinin delimitasiyası və demarkasiyası prosesinin başlanması barədə razılıq əldə edilməsinə yönəlmiş konsultativ köməkli göstərməyi davam etdirəcək. İki tərəfli gündəliyin mühüm aspektlərinə dair fikir mübadiləsi aparılıb. Prezident İlham Əliyev Rusiya vaksinlərinin göndərilməsinə görə səmimi minnətdarlığını ifadə edib. Bütün istiqamətlərdə qarşılıqlı faydalı əməkdaşlığın dərinləşdirilməsində hər iki tərəfin maraqlı olduğu bildirilib. Vüqar Ağayev, Baku TV